Dünənki hadisə planlı şəkildə qurulmuş hadisə idi. Düşüncə tərzimizə yerləşdirə bilmirik ki, bunlar bizə daha nələr eləyə bilərlər. Bəlkə də bundan artığını eləyəcəklər. O qədər sarsıntı keçirmişik ki, biz o qədər mənəvi, maddiyyatı mən kənara qoyuram. Belə başımız yəni üstümüzdədirsə, bədənimizin üstündədirsə, biz buna şükür eləyirik. Dünən 27 mart tarixində sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olan video yayımlandı. Belə ki, Bakı şəhəri Yasamal rayonu Altava yaşayış massivində qeydə alındığı bildirilən videoda mənzildə insanlar olduğu halda ağır texnika ilə söküntü işləri aparıldığı görünür. Sözü gedən ərazidə söküntü, tikinti işini aparan şirkət Melisa Qrupdur. Videoda görülən mənzildə yaşayan Elara Hacıyevanın sözlərinə görə bu planlı şəkildə törədilmiş bir hadisədir. Deyir ki, gecə saatlarından etibarən işıqları söndürülüb, kanalizasiya sistemləri partladılıb. Hacıyeva onu da qeyd edir ki, bu problem 3 ildir ki, davam edir və onlar tikinti şirkətini məhkəməyə şikayət etmək əvəzinə Melisa Qrup özü vətəndaşlardan məhkəməyə şikayət edib. Biz 3 ildir bu zülmü çəkirik. 3 ildir bu vəziyyətdəyik. 3 ildir demək olar ki, bunların təcavüzünə məruz qalmışıq. Çox pis halda təhrik eləyirlər, çox pis vəziyyətlərə salırlar. Axırıncı məqamları da, son məqamları da bu idi. İndi bundan sonra da ki, nə edib edəcəkləri haqqında bizim heç bir düşüncə tərzimizə yerləşdirə bilmirik ki, bunlar bizə daha nələr eləyə bilərlər. Bəlkə də bundan artığını eləyəcəklər. 3 ildir bütün qonşular hamısı buradan bir-bir köçüb gediblər. Qonşularla necə lazımdır, razılığa gəliblər, amma bir dəfə də olsun bizim qapını döyməyiblər. O bütün xəbərlərdə gedən onların dedikləri rəqəmlərini biz ancaq televiziyada, mediada eşitmişik. Bir dəfə də olsun gəlib bizə bu Melisa Park şirkətinin nümayəndəsi qapımızı döyüb deməyib ki, biz bu evi almaq istəyirik. Mən evimdə yaşayıram, mən evimi satmaq fikrim yoxdur ki. Dünənki hadisə planlı şəkildə qurulmuş hadisə idi. Bir gün öncədən maskalı, saqqallı bir şəxs traktorla gəldi, dayandı burada, evin düz dibində. Və biz ondan başladıq evdə təşvişə düşməyə. Biz həmin gecəni səhərə kimi yatmadıq. Səhər saat 4-də işığımızı kəstilər. Sonra kanalizasiyanı kəstilər, partlatdılar eyni zamanda, eyni anda. Biz can qorxumuzdan, yəni şıqqıltını eşidib çıxıb, hamımız təsəvvür eləyirsiniz, hamımız geyindik, çıxdıq ki, uzaqlaşdıraq kimdirsə onu. Biz görə bilmədik heç kimi. Saat 10-30-da da bu hadisə baş verdi. 10-11 arası. Hamımız evin içində olanda. Rəhbərliyin tapşırığı olmadan heç bir fəhlənin də ixtiyarı yoxdur ki, burada nəsə bir daşı götürüb o yana qoysun. Onlar aldıqları tapşırıq əsasında işləyirlər. Dəfələrlə də polisə müraciət eləmişik, bütün strukturların hamısına müraciət eləmişik. Biz mediadan çox razıyıq, medianın hesabına məsələn bizim səsimiz eşidildi. Onlar bizi məhkəməyə veriblər. Biz onları yox, onlar bizi məhkəməyə veriblər ki, sizin mülkiyyət hüququndan ləğv eləyirik. Özləri yazırlar senariyanı, özləri oynayırlar, özləri də film yazırlar. Bugün səhər saatlarında Qafqazinfonun yayımladığı məlumata görə Melisa Qrup şirkətinin rəhbəri Qalib Məmmədov saxlanılıb. Bildirilir ki, şirkət rəhbəri Yasamal rayonunda söküntü işi ilə əlaqədar cinayət işi çərçivəsində dünən axşam saatlarında saxlanılıb. Məlumatı Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən təsdiqləyiblər.